Naxçıvan Muxtar Respublikası Ali Məclisi Aparatının Mətbuat və İctimaiyyətli Əlaqələr Şöbəsinin Baş Məsləhətçisi Təminə Babayeva Muxtar Respublikanın Mərkəzi İcra Hakimiyyəti orqanlarının 2018-ci il və bu ilin ötən dövründəki fəaliyyəti barədə məlumat verərək deyib ki, qeyd olunan dövrdə Mərkəzi İcra Hakimiyyəti orqanlarının mətbuat xidmətlərinin Şərq Qapısı qəzetində eləcə də şəhər və rayon qəzetlərində 2431 materialı dərc olunub. Teleradiolarda 2595 veriliş və xəbər süjeti hazırlanıb, müxtəlif sosial şəbəkələrdə 5082 material yerləşdirilib. Aparılan təhlillər onu göstərir ki, Naxçıvan Muxtar Respublikası Vergilər Nazirliyinin, Naxçıvan Muxtar Respublikası Rabitə və Yeni Texnologiyalar Nazirliyinin, Naxçıvan Muxtar Respublikası Dövlət Energetika Xidmətinin, Naxçıvan Qaz İstehsalat Birliyinin mətbuatla əlaqəsi zəif qurulub. Qeyd olunub ki, Naxçıvan Muxtar Respublikası Ali Məhkəməsi, Naxçıvan Muxtar Respublikası Daxili İşlər Nazirliyi, Naxçıvan Muxtar Respublikası Prokurorluğu, Gənclər və İdman Nazirliyi, Maliyyə Nazirliyi, Mədəniyyət Nazirliyi, Dövlət Gömrük Komitəsi, Dövlət Statistika Komitəsi, Dövlət Qulluğu məsələlər üzrə komissiya, Dövlət Miqrasiya Xidməti, Naxçıvan Qaz İstehsalat Birliyinin rəsmi internet saytlarında təşkilatların fəaliyyəti ilə yanaşı Naxçıvan Muxtar Respublikasının müasir inkişafını, tarixi mədəni irsini və turizm potensialını əks etdirən fotoşəkillər və videolar yerləşdirilərək fəal təbliğat işi aparılır. Naxçıvan Muxtar Respublikası Fövqəladə Hallar, Ədliyyə, İqtisadiyyat, Kənd Təsərrüfatı, Ekologiya və Təbii Sərvətlər, Səhiyyə, Təhsil, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliklərinin, Daşınmaz Əmlak və Torpaq Məsələləri üzrə Dövlət Komitəsinin, Dövlət Meliorasiya və Su Təsərrüfatı Komitəsinin, Dövlət Energetika Xidmətinin, Dövlət Sosial Müdafiə Fondunun, Səfərbərlik və Hərbi Xidmətə Çağırış üzrə Dövlət Xidmətinin rəsmi internet saytları lazımi texniki imkanlara malik deyillər. Bu da həmin saytlar üzərindən istənilən səviyyədə informasiya məlumatlandırma işi aparmağa məhdudlaşdırır. Naxçıvan Muxtar Respublikası Televiziya və Radio Şurasının üzvü Sara Əzimova və Naxçıvan Mətbuat Şurasının sədri Rövşən Hüseynov tədbirdə çıxış edərək Mərkəzi İcra Hakimiyyəti orqanları ilə kütləvi informasiya vasitələri arasında informasiya məlumatlandırma işinin təşkili barədə aparılmış monitoring nəticələrini və yol verilən nöqsanları diqqətə çatdırıblar. İqtisadiyyat Nazirliyinin Mətbuat və İctimaiyyətli Əlaqələr üzrə Baş Məsləhətçisi Çinarə Balayeva və İnsan Hüquqları üzrə Müvəkkil Aparatının Mətbuat və İctimaiyyətli Əlaqələr üzrə Baş Məsləhətçisi Rəşid Talıbov təmsil etdikləri qurumların Mətbuat və İctimaiyyətli Əlaqələr üzrə fəaliyyəti barədə danışıblar. Şərq Qapısı qəzetinin baş redaktoru Mehriban Sultanova və Naxçıvan Muxtar Respublikası Dövlət Televiziya və Radio Verilişləri Komitəsinin sədri Sahil Tahirli mətbuat xidmətləri ilə teleradio və qəzetlər arasında əməkdaşlığın qurulmasında yol verilən nöqsanlardan geniş bəhs ediblər. Qarşılıqlı fəaliyyətin təşkili ilə bağlı məsələlərə toxunan Sahil Tahirli deyib ki, Ali Məclis sədrinin tapşırığı ilə keçirilən ardıcıl tədbirlərdən sonra 2018-2019-cu illərdə mətbuat xidmətlərinin Naxçıvan Teleradiosu, eləcə də Nuxçıvan İnformasiya Agentliyi ilə əməkdaşlığı genişlənib. Naxçıvan Televiziya və Radiosunun onlayn yayımı, Nuxçıvan İnformasiya Agentliyinin geniş izləyici auditoriyasına sahib olması imkan verir ki, Muxtar Respublikaya aid informasiyalar, tematik və tanıtım materialları, video və web informasiyalar daha geniş auditoriyaya çatdırılsın. Sahil Tahirli deyib ki, bu işdə mətbuat xidmətlərinin də üzərinə mühüm vəzifələr düşür. Lakin mövcud vəziyyətin təhlili onu göstərir ki, dövlət orqanlarının mətbuat xidməti əməkdaşları informasiyaların operativ yayılmasında əksər hallarda gecikir, press releaslərin hazırlanmasında peşəkarlıq göstərmirlər. Sosial şəbəkələrdə də iş zəif qurulub. Naxçıvan televiziyasında Muxtar Respublikanın mədəniyyətini, tarixini, müasir həyatını və turizm potensialını əks etdirən yüzlərlə film və video çarxı hazırlansa da, mətbuat xidməti əməkdaşları onların paylaşımı və təbliğində iştirak etmirlər. Onların ölkə mediası, qəzet və saytlarla da əlaqəsi zəifdir. Mətbuat xidməti əməkdaşlarının ictimai əhəmiyyət kəsb edən mövzularda fərdi jurnalist yazılarına nə Naxçıvan, nə də ölkə mediasına demək olar ki, rast gəlinmir. Komitə sədri deyib ki, bu istiqamətdə fəaliyyətin əhatəli təşkilinə ciddi ehtiyac var. Jurnalistlərimizin sərbəst fəaliyyəti üçün Naxçıvanda yaradılan şərait lazımınca dəyərləndirilməli, informasiya resursları tam gücü ilə hərəkətdə olmalıdır. Naxçıvan Muxtar Respublikası Ali Məclisi Aparatının Mətbuat və İctimaiyyətli Əlaqələr Şöbəsinin müdiri Ülvi Hüseynli çıxış edərək deyib ki, Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri cənab Vasif Talıbovun tapşırığına uyğun olaraq Muxtar Respublikanın Mərkəzi İcra Hakimiyyəti orqanlarının mətbuat xidmətlərinin əməkdaşları ilə kütləvi informasiya vasitələri nümayəndələrinin görüşünün keçirilməsi, bu sahədə fəaliyyətin gücləndirilməsi və qarşılıqlı əməkdaşlıq imkanlarının müəyyənləşdirilməsi baxımından mühüm əhəmiyyət kəsb edir. Ötən dövrdəki fəaliyyəti təhlil edilərkən aydın olur ki, bəzi mətbuat xidmətləri işini tələb olunan səviyyədə qurmur. Təşkilatların fəaliyyəti xüsusilə aid sahələr üzrə həyata keçirilən dövlət siyasətinin mahiyyəti barədə analitik materiallar hazırlanmır, təhlil və müqayisələr aparılmır. Mətbuat xidmətləri ölkə prezidenti və Ali Məclisin sədri tərəfindən qəbul olunmuş dövlət proqramlarının icra vəziyyəti barədə məqalələr işləməli, kütləvi informasiya vasitələrindən daxil olan sorğuları operativ formada araşdırmalı və qanunvericiliyin tələblərinə uyğun olaraq qısa müddətdə cavablandırmalıdırlar. Texniki cəhətdən informasiya məlumatlandırma işinin təşkilinə imkan verməyən Mərkəzi İcra Hakimiyyəti orqanlarının saytları yenilənməlidir. Rabitə və Yeni Texnologiyalar Nazirliyinin, Vergilər Nazirliyinin və Dövlət Energetika Xidmətinin mətbuat xidmətlərinin
fəaliyyətində dönüş yaradılmalıdır. Teleradio və qəzetlərin əməkdaşları araşdırma apardıqları mövzu ilə bağlı sorğulara aydın, əhatəli və peşəkar formada təqdim etməli, həmin informasiyalar yayılarkən mətbuat xidmətlərinə istinad olunmalıdır. Maliyyə Nazirliyinin aparat rəhbəri Tural Şirəlizadə, Kənd Təsərrüfatı Nazirliyinin aparat rəhbəri Zəkəriyyə Gözəlov, Naxçıvan Muxtar Respublikası Prokurorluğunun hüquqi təminat və informasiya şöbəsinin rəisi Faiq Səfərov, Naxçıvan Dövlət Teleradiosunun baş redaktorları Ruhiyyə Rəsulova, Ariz Cəfərov, Ramal Məmişov və Aysel Əliyeva əməkdaşlıqla bağlı təşriflərini verib, qarşılıqlı fikir mübadiləsi aparılıb. Diskussiya şəraitində keçən tədbirdə mətbuat xidməti və kütlə informasiya vasitələri əməkdaşları fəaliyyətin yeni tələblər səviyyəsində qurulması ilə əlaqədar təşriflər veriblər.